He, kabağa bak. Tormuzu el eleye, tormuzu el eleye gel. Gel, gel. Bu yana, bu yana, bu yana. Tormuz, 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 tormuz. Tormuz, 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 tormuz. Gel, gel. Buraya mənə baxma, qabağa bax. Tormuz, tormuz, ay sağ. Tormuz, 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 ay sağ, tormuz. Tormuz, tormuz, tormuz. Ay sağ, gel. Gel, gel, tormuz elə, tormuz elə. Ay sağ. Ay sağ. Ay sağ, gelin də o yandan dön gəl. Gel o tərəfdən dön gəl, tez. Dön yenə bərk gəl ki, çıxa biləsən, ha. Bərk sür, bərk sür, bərk sür ki, çıxa biləsən. Sür. Sür. Ay sağ, sür, sür, sür. Sür.